Ətrafda gördüyümüz heyranətamiz şeylərin hamısı atomlardan ibarətdir. Onların bir-biri ilə birləşərək necə müəyyən formada qalması sizdə maraq doğururmu? Onların belə qalmasına səbəb aralarındakı müxtəlif kimyəvi rabitələrdir. Bu gün həmin rabitə növlərindən biri olan kovalent rabitə haqqında danışacağıq. Sadə şəkildə onu atomların elektronlarını ortaq paylaştığı rabitə forması da demək olar. İon rabitəsi videosunda atomların elektron itirib qazandığını və eyni zamanda əks yüklərin bir-birini cəzb etdiyini öyrənmişdik. Bu məntiqə uyğun idi. Bəs atomların sadəcə elektronlarını paylaşaraq birgə qalması necə mümkündür? Birlikdə aydınlaşdıraq. Misal kimi flor molekuluna nəzər yetirək. Gördüyünüz kimi florun bir molekulunda 2 atom var və onlar bir-biri ilə birləşmiş halda qalır. Bu atomların elektron qazanmağa ya da itirməyə gərək qalmadan bir arada qalmasının səbəbini öyrənək. Fluorun atom nömrəsini yazaraq başlayırıq. Bu 9-a bərabərdir. Yəni neytral fluor atomunda 9 elektron var. Elektron konfiqurasiyası 2,7 olacaq. Bu xarici təbəqədə 7 elektron olduğunu bildirir. Xarici təbəqəni çəkək. Təkçi xarici təbəqəni çəkmək kifayətdir. Bildiyiniz kimi kimyəvi reaksiyalarda yalnız xarici təbəqədə yerləşən elektronlar itirilə ya da qazanıla bilər. Daxili təbəqəni çəkməyə ehtiyac yoxdur. 7 elektronu xarici də qeyd etdik. Elektronu x işarəsi ilə göstərəcəyəm. Burada da 7x çəkirik. Bilirsiniz ki, atomlar hər zaman normal və nəcib qazlar kimi dayanıqlı hala gəlmək istəyirlər. Bunun üçün xarici elektron təbəqələrini 8-ə tamamlamalıdırlar. Hər iki flor atomu xarici təbəqəsində 8 elektron olmasını istəyir. Hazırda 7 elektronları var. Görəsən flordan hansı biri öz elektronunu digərinə verəcək? Əgər bu atom Elektronunu digərinə verərsə, burada 8 elektron tamamlanır. Amma digər bir elektron itirdiyindən 6 elektronu qalır. Belə halda digəri davamlı hala keçsə də, bu hələ də stabil deyil. Bu səbəbdən də belə prosesin getməyi uğurlu alınmır. Verilən molekuldə heç bir atom elektron itirməyəcək yada qazanmayacaq. Bəs necə rabitə yarana bilər? Belə ki, onların hər biri bir elektronunu digəri ilə paylaşacaq. Təxmini belə bir situasiya yaranır. Bu florun elektronu təkcə öz ətrafında yox, eyni zamanda digər flor atomu ətrafında fırlanacaq. Bənzər şəkildə bu atomu elektronu dağ ortaq olaraq hər iki atomun ətrafında fırlanacaq. Dediklərimizi yekunlaşdırsaq, rabitə əmələ gələn zaman hər flordan alınan 2 elektron 2 atoma da aid olacaq. Bunun nə işə yaradığı sizə maraqlı ola bilər. Təkcə bir flor atomuna diqqətinizi cəmləyin. 6 elektron sadəcə onun özünə aiddir. Bu ikisi də əlavə olaraq onun ətrafında fırlanır. Yəni flor özünün 6 atomu ilə birgə 2 əlavə atomda qazanaraq 8 atoma sahib olur. Beləcə stabil hala keçir. Eyni şəkildə digər flor atomuna fokuslansanız, özünün 6 elektronu olduğunu, amma eyni zamanda 2 elektronu da digər atomla paylaşdığını görürük. Bu atomun da ətrafında 8 elektron fırlanır. Nəticədə dayanıqlı hala keçmiş hesab olunur. Atomların elektronlarını paylaşmaqla necə oktet formaya keçib dayanıqlı hal aldıqlarını öyrəndik. Analoq bir nümunə ilə izah etməyə çalışacağam. Təsəvvür edin ki, həm siz, həm də mən itləri sevirik. Hərəmizin 7 iti var. Səbəbini bilməsək də hər ikimiz 8 itimizin olmasını çox istəyirik. Bu halda nə edə bilərik? İkimiz də bir itimizi bir-birimizlə bölüşərək problemi həll etmək olar. Ortak paylaşacağımız itlər nə mənə, nə də sizə aid olacaq. Amma hər ikimiz onlarla oynaya bilərik. Əvvəl sadəcə mənə fokuslanın. Mənim özümə aid 6 itim var. Amma bu 2 ortaq itlə də oynaya bilərəm. Yəni 6 + 2 = 8 itim olur. Beləcə istədimə nail oluram. Bənzər şəkildə sizin də həm özünüzün 6, həm də ortaq olan 2 itlə oynamaq şansınız var. Sizdə istədiyiniz 8 iti əldə etdiniz. Əgər bu halın davamlı olmasını istəyiriksə Birgə qalıb itlərimizi bölüşməyə davam etməliyik. Bu halda siz və mən bir-birimizə bağlanırıq. Flor monooklunda da bənzər hadisə baş verir. Onun 7 elektronu var, dayanıqlı hala keçmək üçün biri daha lazımdır. Öz elektronlarından birini digəri ilə bölüşüb bunu əldə edə bilər. Flor atomları dayanıqlı hallarını saxlamaq istəyirlərsə, bir-birləri ilə birgə qalıb bir elektronlarını paylaşmağa davam etməlidirlər. Atomlar arası kimyəvi rabitənin yaranması bu mexanizmlə gedir. Rabitə elektronların paylaşılması ilə yarandığı üçün onu kovalent adlandırırıq. Ko paylaşmaq, valent isə valent elektronları anlamındadır. Valent elektronlar paylaşılır, elə deyilmi? Deməli onu kovalent rabitə adlandırmalıyıq. Nəzər yetirməli olduğumuz daha bir məsələ var. Kovalent rabitəni bu dairə və x işarələri olmadan da göstərə bilərik. Elektron paylaşan atomlar arasına tire işarəsi çəkməklə kovalent rabitəni göstəririk. Bir tire bir elektron cütünə, yəni iki elektrona işarədir. İki elektronu bir tire ilə göstərməklə atomlar arasındakı bir kovalent rabitəni ifadə edirik. Mövzunu anlamaq üçün bir neçə nümunəyə daha baxaq. Bu dəfə oksigen haqqında danışaq. Onun ətrafında 8 elektronu var. Elektron konfiqurasiyasını 2,6 kimi yazacağıq. Xarici elektron təbəqəsində 6 elektron olacaq. Qoyun çəkim oksigen atomu budur. 6x isə 6 elektronu bildirir oktet tamamlanmayıb. Xarici təbəqədəki elektron sayı 8-ə çatmır, yəni tamamlı deyil. O elektronlarını digər oksigen atomu ilə necə paylaşa bilər? Hər ikisi sonda 8-ə tamamlanmalıdır. Videonu burada dayandırıb özünüz həll etməyi yoxlaya bilərsiniz. Əgər bitirdinizsə davam edək. Hər ikisinin bir elektronu bölüşdürəcəyini düşünürsünüz? Elə olsa, oksigenin 6 elektronu özündə var idi. Bundan əlavə birinə alıb sayı 7-yə tamamlayacaq. Oktetin yaranmasına 1 elektron kifayət etmədi. İndi 2 elektronla yoxlayaq. Hərəsi bir-biri ilə 2 elektron paylaşsa, indi hər oksigenin 6 elektronuna 2 elektron da əlavə olunub, cəmi 8 elektronu olacaq. Oktet bu halda tamamlanır. Hər oksigenin 8 elektronu olur. 6+2=8-ə bərabərdir. Deməli hər atom 2 elektronu ortaq istifadə edərsə, hər ikisi dayanıqlı hala gəlir. Bu nümunədə 2 elektron cütü paylaşıldığından Oksigenlər arasında 2 kovalent rabitə yaranacaq. Sadə şəkildə yazmaq istəsək, oksigen atomları arasında 2 qat rabitə çəkməliyik. Flor nümunəsində isə 1 kovalent rabitə var idi. Bir nümunəyə daha baxaq. Bu dəfə azot barədə danışaq. Azotun 7 elektronu var. Elektron konfiqurasiyası 2,5 kimi yazılacaq. Xarici təbəqəsində 5 elektronu var, yəni oktet hələ ki tamamlanmayıb. Videonu dayandırıb Neçə elektronun paylaşılacağını özünüz təxmin edə bilərsiniz. İlk öncə özünü səllətməyi yoxlayın. Yoxladınızsa, indi birgə həlldik. Xarici təbəqəsindəki 5 elektronu olan 2 azot atomu görürük. Hər azotun elektron sayını 8-i tamamlamaq üçün əlavə 3 elektron lazımdır. Ona görə də digər azotla 3 elektronu paylaşmalıdır. İndi azota diqqətlə baxın. 5 + 3 = 8-ə bərabərdir. Oktet qaydası tamamlandı. Benzər fikir digər azot üçün də keçərlidir. Ümumi kovalent rabitə sayını bilmək istəyiriksə, birlikdə sayaq. Fərqli rənglə yazaq. 1 2 3. 3 elektron cütü qeyd olunur. 2 azot arasında 3 elektron cütü paylaşılır. Beləcə onlar arasında 3qat rabitə formalaşır. Florun 1, oksigenin 2, azotun 3qat rabitə yaratdığını öyrəndik. Bir sual daha yaranır. Bəs hidrogen elektronunu necə nice paylaşır? Bu sualın həlli sadəcə hidrogen üçün keçərlidir. Çünki onun cəmi 1 elektronu var. O, oktet qaydasına uyğun gəlmir. Dayanıqlı hala keçməsi üçün xarici təbəqəsində 8 elektrona ehtiyac yoxdur. Bunun əvəzinə çəki qaydasına uyğun gəlir. Başqa sözlə, davamlı hala keçmək üçün xarici təbəqədə 2 elektron lazımdır. Bu informasiya sizin üçün yenidir. Videonu dayandırıb hidrogenin dayanıqlı hal alması üçün Elektronunu necə paylaşacağını özünüz düşünün. Əgər yoxladınızsa, birgə həlldik. Burada bir elektronu olan bir hidrogen atomu, burada isə ikincisi var. Hidrogenin stabil olması üçün 2 elektronu olmalıdır. Bu halda o 2 elektronunu digər hidrogen atomu ilə bölüşəcək. Bu hidrogenin özünün 1 elektronu var. Biri də paylaşılır. Cəmi 2 elektron oldu. Stabil hala keçdi. Digər hidrogen də eyni şəkildə 1 elektrona sahib olur. O da həmçinin tamamlanır. Hidrogenlər arasında təkqat kovalent rabitə yaranır. Burada da yazaq. Hidrogen digər hidrogen atomu ilə təkqat rabitə ilə birləşib təbiətdə H2 qazını əmələ gətirir. Videomuzu ümumiləşdirək. Bu videoda kovalent rabitənin atomların davamlı hala keçmək və bir-biri ilə birgə qalmaq üçün yarandığını gördük. Həmçinin bu rabitələrin təkqat, ikiqat ya da üçqat ola biləcəyini öyrəndik. Burada əsas prinsip isə Atomun xarici təbəqəsini 8-ə tamamlamaq üçün 1, 2 və ya 3 elektronu ehtiyacı olduğunu bilməkdir.